Salam, məntiqdən testlərin, şəkillərdən olan şəkillər mövzusuna olan testlərinizə axına başlayırıq. Diqqətlə baxırsınız, 12 sual olsa da, arada bəzi hissələri qarışıq gələ biləcək sual tipləri də mövcuddur. Vaxt itirmirik, elə birinci sualdan başlayırıq. Deməli, birinci sualda görürük ki, sol tərəfdə bu şəkildən belə bir şəkil alınır. Biz də eyni qaydaları tətbiq eləyərək burdan almazaq, nəticəni müəyyənləşdirməliyik. İndi ən birinci hiss hissəyə baxırıq. Görürük ki, burada bizim bu gülən adamın gözləri sağ tərəfə baxır, burada sola baxır. Deməli biz də gözlərini tam əks istiqamətdə dəyişməliyik. Bu istdə də gözlərinin qarası aşağıdadsa, indi gözlərinin qarası yuxarıda olmalıdır. İndi baxırıq ki, gözlərinin qarası yuxarıda olan 1 D variant var, 1 E variant var. Burada görürsüz ortadadır. Ona görə getdi. Burada sağa baxır, getdi. Burada ümumiyyətlə aləmdəyi bir-birinə yuxudan oyanmış aldı bu. Ona görə bunu da atdıq. Qaldı 2 dənə variant. İndi gözləri yuxarıya baxan variantlara dəylə yeni saxladıq. İndi keçirik digər variantlara baxırıq. Məsələn görürük ki, burada burnu olduğu kimi qalıb. Deməli burnu bizdə də olduğu kimi qalmalıdır. Yenə D-də də, Y-də -də, də olduğu kimi qalıb. Mən normalda nə etməli idim? D-lə Y-nin bir-birindən fərqliyinə baxmalı idim ki, bir də burnuna baxıb vaxt itirməyim. Görürsən, ona görə vaxt itirdim. Hal bu ki belə baxsaydıq ki, burada bunlar eynidir, bir də yuxarıda bunu yoxlamazdıq. Ona görə belə şeylərdə fikir versəzsiz, imtahanda əlavə vaxt qazanarsınız. Gəldim indi D ilə E-nin fərqliyinə baxıram. Sol tərəfləri hər ikisində eynidir, düzdür? Ona görə buna baxmayacam, amma sağ tərəflərinə baxsaq, sağ qulaqları bir-birindən fərqlidir. Ona görə sağ qulaqlarını yoxlayacam yuxarıda. Görürəm ki, sağ qulağı necə var, olduğu kimi qalmalıdır. Onun görə biz də gəli sağ qulağına baxırıq. Necə varsa olduğu kimi harda qalıb? E variantında. Ona görə doğru zaviə olmalıdı. D endə atdıq, getdi. Gərir indi ikinci suala. İkinci sual sizin beyninizə qarışıq qalacaq. Ona görə deməyin ki, baxdım, heç nə başa düşmədim. Bir-iki dəfə ən azından indiyəcəyim şeylərə baxın, yoxlayın. Oldu? Yoxsa problem yaşayacaqsınız. Bir də, bir də istiqamət məsələsini bilmirsizsə, artıq sizi günahlandıram, çünki siz bunları mənim o şəkil münasibətləri dərsində olan izahımdan sonra çox yaxşı bir şəkildə öyrənməli idiniz, bilməli idiniz, bir vərdüşə çevirməli idiniz. İndi məsələn baxım bunun üçbucaq hissəsinə baxıram. Nəyə görə? Çünki burada da üçbucaq hissəsi gözümə dəyir. Ən birinci buradan məntiqini müəyyənləşdirməliyik, sonra gəlib bura tətbiq etməliyik. İndi baxsaq, bu isə görürsüz bunun həmin bu nöqtəsində, təpə nöqtəsi desək, bu formadadır. İndi gəlirəm təpə nöqtəsi necə olub? sağa doğru baxıb. İndi baxıram, yenə yəni təşkil edirəm. Görürsüz, təpə nöqtəsini ayırdım, həmin o üçbucağın. Görürük ki, həmin o üçbucaq təpə nöqtəsi əyri, sanki aşağı ilə sağın arasında olan bir istiqamətə baxır, amma sonra nə olub? Gəlib sağa baxıb. İndi gəlib yazıram bir kinardan yuxarı, yaza bilmədim, saniyə. Aha, yuxarı, aşağı, aşağı, sağ, bir də sol yazdım. Nə bu oxu çəkdim oxu burada da qeyd edirəm. Bu ox indi hardadır? Sağman aşağının arasında, düzdür? Sonra nə baş verir? Bu hissəyə baxanda görürük ki, sur gəlib keçib, düz sağa baxıb. Biz də demişdik ki, əyri qalan bir şey düzəlirsə, bu neçə dərəcə fırlatmadır? 45 dərəcə fırlatmadır, düzdür? Əyri dəylan fiqur düzəlirsə və yaxud düz dəylan fiqur əyilirsə, bu 45 dərəcə fırlatmadır amma 90 dərəcə ilə müxtərsənsə 90 dərəcədə həmişə nə olurdu? Əyidirsə əyidir, düzdürsə düz. Oldu, bunları yaxşı bir şəkildə bilməlisiniz. Çünki hər birimizin təsəvvürümüz inanın ki, bir yerə qədərdir. Hər sualı təsəvvürlə. Mən bir dənə müəllim belə fırlatdım, cavabı tapdım deyərək yaza bilməzsiniz. Mən 45 dərəcə fırladıb, necə fırladıb, saat əqrəbinin əksinə. Əksinə 45 dərəcə fırladaraq gəl bu formanı alıb. İndi bəs sonra nə edib? Sadəcə bu fiquru fırlanmaqla mı bu şəkildə alınıb? Xeyr, təbii ki. Gəlirəm indi fırladıram. Ən birinci 45 dərəcə fırladanda yuxarısından çəkəcəm elə. Görürəm çəkə biləsəm. Görsün yuxarısından çəkirəm. Bu fiquru 45 dərəcə fırladanda əksinə. Görürsüz bu formada dayanır. Yəni bunu hal-hazırda fırlatdım, bu vəziyyətdə alındı. Biraz da başa çəkmiş olaram. Əsas odur ki, ümumi məntiqdən fikir verin. Ondan sonra bu şəkildən, bunu necə alıb? Bəs sadəcə arxasını götürüb, baxın, tamamlayıb. Götürüb, arxasını bağlayıb. Ondan sonra belə bir şəkil alınıb. İndi biz də eyni şəkildə burdakı şərtli 45 dərəcə sağ əqrəbin əksinə fırlatmalıyıq, sonra arxasını tamamlamalıyıq. İndi ora keçməmiş bir şey deyim sizə. Baxın bizim fırlatandan sonra şəklimiz belə idi, düzdür? Əgər fırlatandan sonra şəklimiz belə olsaydı, Baxın, sadəcə belə olsaydı, ona bunun arxasını tamamlayanda belə bir fiqur alınardı. Amma sırf burada bir dənə yanında belə bir xəttdə olduğuna görə, bunu tamamlayanda belə bir altıbucaqlı alınmış olub. İndi bunu nəyə görə dedim, az sonra bilmiş olacaqsınız. Gəldik, təpə nöqtəsini ayırıram. Görürsüz, aşağıya baxır. 45 dərəcə saat əqrəbinin əksinə fırlatmalı idi. 45 dərəcə saat əqrəbinin əksinə fırladan necə dayanmalı idi? Əyri dayanmalı idi. Baxın, Yağır tepe nöqtəsi görs sağla aşağının arasında baxır. 45 dərəcə əksinə fırlatdıq bunu. Bəs sonra nə etməliyik? Arxasını tamamlamalıyıq. Arxasını tamamlayıram, necə bir şəkil alınır? Baxın, bu formada bir şəkil alınır. O da buna bənzədir hardadır? B-dədir. B-də biraz çapda daralıb fiqur, uzunsov olub, amma doğru cavab B-dir oldu. Biraz şəkildə də yanlışlıq var burada. O da sizin beyninizi qarışdıra bilər. Yəni təsəvvür edirəm 45 dərəcə əksinə fırlatdım, sonra arxasını tamamladım. Və sizdə burada iplər qopulur. Düşünürsüz ki, bəs bunun nə daxil oldu burdakı şəkildən? Əslində amma çox daxil olmuş olur. Çünki əgər bu üçbucağa baxın, bu hissəsində bir dənə belə bir xətt də olsaydı, onda biz bunu 45 dərəcə fırlatanda elə dəyinacaqdı. Görürsüz, bu forma dəyinacaqdı. Arxasını tamamlayanda belə bir şəkil almayacaqdı. Və əgər həmin o xətt verilsəydi, siz onda bu testi daha məntiq uyğun hesab eləyəcəydiz və heç bir beyninizdə qarışıqlıq qalmayacaqdır. Amma sırf o xətt verilməyib də, o xətt verilməyib də. Görürsüz biz burdakı xətt verildəndən sonra arxasını necə bağlayırıq? Üçbucaq kimi bağlayırıq bu formada, düzdür? Amma o xətt verilməyəndə nə etməliyik? Məcbur, baxın. Belədirsə birbaşa bunu belə bağlamalıyıq. Hətta belə bir şəkli olsaydı, vərilsəydi, daha da rahat görsənərdiz gözünüzdə, amma Təəssüf ki, sualın incəliyi də budur. İndi beyniniz qarışıya, bir dəfə də təkrarlayacağam, sonra keçmiş olacağam artıq. Çalışın təkrar-təkrar bir neçə dəfə baxın. Ola bilər ki, elə hazırkanda da mantiqi tam olaraq səaidn olmaz, amma bir az bunlarla bağlı çoxlu test görəndən sonra sınaqlarda filanda hər şey tam qaydasına düşmüş olacaq. Deməli, ney nədik? Götürdük, burada gördüyümüz bu şəkli 45 dərəcə fırlatdıq və belə bir şəkli aldı. Arxasını da tamamlayandan sonra gördük ki, belə bir vəziyyətə düşdü. Onu görə buradan mantiqini götürəndən sonra gəldik biz də bu fiqurumuzu 45 dərəcə fırlatdıq. Görürsüz belə bir şəkil alındı. Arxasını tamamlayandan sonra B variantı alınmış oldu. Yəni təkrarən B variantında şəkli pis çəkilib, yəni uzunsov formaya düşüb. Ona görə o da sizin beyninizə qarışıra bilər. Burada diqqətli olmalısınız. Keçdiyin də 3-cü suallar, 3-cü sual məncə çətin deyil, deyə sürətli bir şəkildə demiş olacağam. 3-cü sualda görürük ki, kənarda olan bu qara dairələri olub, ağ olub. Düzdür? İndi bizdə də kənarda olan bu ağ ulduzlar nə olacaq? Qara olacaq. Düzdür? Burda ağdır, burda kənarda ulduzlar yoxdur, burda kənarda ulduzlar yoxdur, burda da ağdır. Getdi. Nə qaldı? D variantı. Görsəcəcə müəyyən bir hissəyə baxdım. İndi başqa cür baxa bilsəz, görüs bu ağ istilər hamısı qaradır, ortadakını da ümiyyətlə atıb. Orta da qaranın altında qalıb, ortayının işi olmayıb. İndi bizdə də bu qara istilərin hamısı ağarmalıdır, yenə Necə ki burada ortaya baxmamışdıq, burada da ortaya baxmamalıyıq. O da elə ağ qalmalıdır. O da yenə hardadır? D variantındadır. Düşünürəm ki, burada bir problem yaşamamısınız. Ona görə sürətli bir şəkildə keçirəm. Gəldik indi 4-cü sual. 4-cü sualda görürük ki, bu hissə ilə burada var. Düzdür? Sadəcə ortasında, yəni bu hissədəki xətt yoxdur. Siz buna kağız parçası kimi baxın. Siz bu kağız parçasını yuxarıdan aşağıya doğru qatlanmış bu kağızı yuxarıdan aşağıya doğru açmış olsanız, açanda bel olacaq. Baxın. Caz götürdüm yuxarıdan aşağıya doğru çevirdim kağıza. Qatını açdım sanki. İndi bu qat hissəsi olduğuna görə artıq burada xətt yoxdur. Oldu, o qat idi. Kağıza açdıq, düzdür? İndi ondan sonra açılmış bu kağızı bir-bir bu hala düşməsi üçün nəyinimək lazımdır? Aşağıdakı bu var ha. Bunu sağa doğru gücəksiz eləmək lazımdır. Baxın uşputsi bir-birinə güzgəkdir. Götürüb bir dəfə də güzgəksi kimi sağa çevrilir. İndi eyni şəkildə burada da. Baxın bu. Aşağıya doğru qatını açıb, yəni güzgəksliyiib, düzgünlə qat eyni şeydir. Sonra nə edib? Sağa bir dəfə də bunu yenə güzgəksliyib, aşağı hissəsini dəyişib. Amma yuxarısı olduğu kimi qalıb. İndi biz iki şəkildən gördük ki, yuxarısı ikisində də, baxın burada da, burada da Yuxarısı ikisində də olduğu kimi qalır. Sadə aşağı necə formalaşır. Bir dəfə yuxarıdan aşağıya çevirir, bir dəfə də aşağıdakını sağa güzgəç çevirir, yəni sağa çevirir. İndi biz də bunu necə necə yuxarıdan aşağıya doğru kağız kimi asmış olacağıq, düzdür? Buraları silim ki, gözümüz qarama qarışıq görsünməsin. Aha. İndi bunu yuxarıdan aşağıya doğru götürüb açanda əvvəlcə belə olur. Sonra eyniməliyəm, sonra bu aşağı hissəni bir dəfədə sağa güzgəçsələməliyəm. İndi sağa güzgəçsələməmişdən əvvəl variantlarla işləyə bilərik. Görürsüz yuxarıdan aşağıya çevirib, sonra aşağıını sağa güzgəçsəyirik. Yuxarı yenə dəyişmir ki, düzdür? Yuxarı dəyişmirsə, B-nin burada nə işi var? Düzdür? B getdi. Sonra gəldim C variantına baxıram. C-yə baxsaq diqqətlə. Bizim şərtimizdən eyni deyil. Xətt gəlib burada yuxarıya birləşib, amma biz elə deyil axı. Bizdə yuxarı boşluq idi. Oldu. Ona görə C variantı da dəyişdirilib deyə C-ni də atdıq. İndi gəlirik E-yə baxsaq, E də rahat rahat görsən ki, bu dairəvi ist yazılıb burada. Bu da getdi. Qaldı indi 1 A variantı, 1 də D variantı. Görürsüz A ilə bizim həmin o qatlanmış kağızı aşağıya doğru açdığımız formadır. Sonra nə etməliyik? Sonra aşağıını biz çevirməliyik axı. Amma adı çevrilmir. Oğradan da atsak nə qalır? D variantı. İndi bəziləriniz deyir ki, D variantında necə olur, o xəttlər gəlib ora birləşir? Baxın niyə birləşməsin ki? Fikiri versəz, aşağıdakı bu xəttdə, dairəvi olan bu xəttdə hər kəsi bu küncə doğru birləşiblər. Biz indi aşağıını çevirəndə yenə onlar necə ki, bu künclərə doğru birləşmişdilər, yenə birləşik qalmalıdırlar da, düzdür? Yəni sadəcə götürüb biz çeviririk budur. Bunlar niyə oradan qopsunlar ki? Baxın burdan bir xətt çəkdim buruna çəkirəm bu xətt. Yəni siz bunu hara çevirirsinizsə çevirin, sağa, sola. Yenə də həmin o xəttdə birləşik qaldığına görə bu ayrı xətlər onlar oradan heç bir şəkildə qopmazlar. Ona görə doğru cavab nə olmalıdır? D variantı. Kestik 5-ci suala. 5-ci sualı siz böyük ehtimal ki, fırladaraq yazmısınız. Mən fırladaraq deməyəcəm buna. Yəni şüfay olaraq təsəvvürlə yazmısınız. Mən biraz qaydası ilə hərəkət eləyəcəm. Çünki həmişə dediyim bir şey var, təsəvvür məsələsi. Sizin bu günə qədər real həyatda görmə qabiliyyətinizdən formalaşan, özünüzdən asulan şeylərdir. Amma bəzi şeylər var ki, onları nə ilə səzdə, dünyanın ən yaxşı təsəvvür qabiliyyətinə malik insan olsaz da təsəvvür eləyə bilməzsiniz. Ona görə nə ilə məliyik? Biz sizə fərqli şeylər qazandırmalıyıq deyə mən konkret olaraq əlavə qaydalar müəyyənləşdirirəm. O qaydaların üzərində deyəcəm ki, çətin suallarda yaza bilərsiz. Məsələn, tez baxıram bura, görürəm ki, ayağında qara dairə olan ox sola baxırdı, indi sağa baxıb. Şübhələnirəm ki, sola baxan bir şey tam əksinə dəyişibsə, bu 180 dərəcə ola bilər. Amma tələsmirəm, bunu da yoxlayıram. Ox şərəsi sağ yuxarıdadır. Burada artıq sol aşağıya baxır. Görürsüz, sağ yuxarı olub sol aşağı, sağ sola kəsdi, düzdür yuxarı aşağıya. Hər şey tam əksinə baş verdiyinə görə, könül rahatlığı ilə deyə bilərəm ki, bu 180 dərəcə fırlatmadır. Və gəlirəm Bu nada 180 dərəcə fırlatmanın tətbiq eləyəcəm, amma variantlardan istifadə eləməklə sürətli bir şəkildə tapmış olacam. İndi baxıram ki, ox işarəsi aşağıya baxır. İndi ox işarəsi hara baxmalıdır? Yuxarıya baxmalıdır ortadakı ox işarəsi. Görürsüz yuxarıya baxan 1A-dadır, 1B-dədir. C variantında sola, E-də sola, D-də sağa doğru baxır. Oldu. Ona görə bunları anında 60 olduq. Sonra gəldim kənardakı oxa. Bu oxa baxsaq Hardadır bu? Sol, yuxarıda. Düzdür? İndi harda olmalıdı? Sağ, aşağıda. İndi baxın, A variantında hardadır? Sol aşağıdadır. Amma taməlkis olmalıdı 180 dərəcədə sol. Sağ olmalıdı yuxarı, aşağı. B variantına baxın, sağ aşağıdadır. Qutardı getdi. Yəni mən artıq demədim ki, bu şəkli götürün, belə çevirin filan, oradan alınacaq. Çünki bu sizin üçün, əgər görmə qabiliyyətiniz yoxdusa çətin ola bilər. Gedimin keçsim 6-cı suala. 6-cı sualda baxsaq, baxın götürdüm kənarı hissələri. Fikir verin, bir ortanı götürür, bir də kənarı hissələri. Buralara baxmır. Buraları qaralıram, gedir. Birləşdirib alınıb bu şəkil. İndi biz də burada nə etməliyik? Bir ortanı götürməliyik. Bir də kənarı hissələri bir-birinə birləşdirməliyik. Buraları atıram. Getdi orta ağ oldu. Bu kənarları 3 dənə qara, 1 dənə ağ. Görürsüz, orta ağ, kənarlar 3 dənə qara, 1 dənə ağ. Yəni D variantı. 6-cı sualda bildik, keçdik. 7-ci sual var. İndi 7-ci sualda çox tələbənin elədiyi bir şey var. Onlar əksər hallarda düşünürlər ki, bu şəkli elə olduğu kimi o tərəf, tərəf fırladanda bu alınacaq. Amma hər şey o qədər sadə olması ki, düzdür? Mən də sizə bununla bağlı bir şey deyim ki, əksər hallarda bu tiptə şəkillərdə. Məsələn, sağdakı bu nəticə verilir ha, fırladılaraq. O necə gəlir, düzəlir. Onu tapmaq üçün nə edəcəksiniz? Bunun görəs bu qara hissəsi var ha. Bunun qara hissəsi burada da var da, düzdür? Bunu fırladaraq bu şəkli alıb deyə ən birinci götürəcəyiz bu şəkli fırladaraq bu qara ilə sanki baş başa durmuş bir vəziyyət alındıracaqsınız. Ona görə görə edirik, ona görə ki, sonra rahat bir şəkildə güzgəçsini görə bilək deyə. Məsəl üçün baxın, boq işarəsi güzgəyə tərəf baxırsa, baş hissəsi güzgəyə tərəf deyə. Tez biz sağdan güzgəçsini çəkəndə görürük ki, bunların baş hissəsi bir-birinə doğru baxır. Ona görə bu qaraları bir-birinə tərəf, bir-birinə doğru saxlamağa çalışıram ki, görüm bunu güzgə əksinə sonra alandırmaq olar yoxsa yox. İndi gəlirəm ən birinci bunu çevirməliyəm, onları baş başa saxlamağım üçün onun içində rahat olmaq üçün burda bir dənə belə bir ox keçirdim. Görürəm ki, ox aşağıya doğru baxır. Aşağıya doğru baxır. İndi bu ox işarəsi əgər sağa doğru baxsa, onda burdakı qara da, bu qarayə doğru baxar. Düzdür? İndi əgər ox işarəsini sağa doğru baxdırmaq istəyirəmsə, görürsüz, baxın, sağa doğru baxdırmaq istəyirəmsə, aşağıdan sağa doğru dəyişən bir işarə neçədə fırlatma nəticəsində həm vəziyyətə düşür. Görürsüz aşağıdan sağa bir istiqamət dəyişibsə, deməli bu 90 dərəcədir. Düzdür? Fikirləşirəm ki, deməli mən bunu 90 dərəcə sağ dəqribin əksinə fırlatmalıyam. İndi 90 dərəcə fırladıram sağ dəqribin əksinə. Əvvəlcə bu çərçivəsinə olan xətləri çəkəcəm düzbucaqlının. Baxın. Mən sağa doğru baxacağam da, dedi, yox, düzdür? Və sağa doğru baxanda Biz bunu çevirəndə saat əqrəbinin əksinə, ox işarəsinin yuxarısına qalır axı qara. Düz görürsüz, ox işarəsi sağa baxırsa, qara hissəsi yuxarıda qalacaq. Görürsüz, bu qara hissə gəlir, düşür belə. İndi fikir versəzsiz, bu şəkildən, bu şəkli almaq üçün nə etməyə olar? Təbii ki, sağa doğru güc gəçdirə bilər. Yəni çevirmək olar. Deməli, nə etdim ən birinci? Götürdüm saat əqrəbinin əksinə 90 dərəcə fırlatdım, sonra da bir dənə sağa güc gəçdirədim. İndi bunu da saat əqrəbinin əksinə 90 dərəcə fırlatsaq. Ox keçirirəm tez. Sola baxırsa, düzdür? 90 dərəcədə onsuz da ya yuxarı, ya aşağı baxmalıdır. İndi saat əqrəbinin əksinə hərəkət elədiyimə görə yuxarı qalxmaz hər halda, aşağıya baxar ox şarəsi. Variantlarda axtarıram. Görürsüz bu baxın aşağıya doğru baxacaqsa, qara harda qalacaq? Solunda. Aşağıya doğru baxan, qara solunda qalan D variantıdır. Amma işimiz bundan bitmir də axı. Bir dəfə də nəyin əməli idi? sağa doğru gücüyə keçsinəməli idi. İndi bu D variantını sağa doğru gücüyə keçilsəsək, ağ isə görürsüz burada olacaq, ağ. Qara isə kənardadır deyə, qara isə yenə kənarda olmalıdır. Təpə nöqtəsi də aşağıya baxmalıdır. Görürsüz təpə nöqtəsi aşağıdadır. Qara isə sağda, ağ isə solda. Görürsüz ki, bu sizin üçün çox qarışıq olur, onda mənə bildirin. Burada mən qələmdən yazıram deyə. Bu sizin üçün nisbətən qəriz gəlmiş ola bilər. Kağızda da izah eləyərəm. Deməli 7-də nə oldu? A variantı tapmış olduq. Keçirəm indi 8-ci suala. 8-ci sualda saya bilərsiniz burdakı məsafələri. Görürsüz bir boşluq, iki boşluq, üç boşluq. Ötürüb, gəlib, dayanıb bu hissədə. Düzdür? İndi o birisi şəkillərə də baxa bilərsiniz. Burada da bir boşluq, iki boşluq, üç boşluq ötürüb, gəlib dayanıb. Görürsüz bu fiqur aşağıdakı burdakı hissədə. İndi biz də Bir boşluq, iki boşluq, üç boşluğu ötrüb gəlib burada saxlamalıyıq. O da hardadır bizdə? B variantında doğru cavabı tapmış olduq. Bəziləriz qarışdıra bilərsiniz. Məsəl üçün buranı da saya bilərsiniz, amma buranı saymırsınız. Ancaq düzbucaqlının kənarını saymalısınız. Oldu. Deməli, üç boşluq ötrüb növbəti hissədə yerləşirmiş o balaca ağ kağız. Keçdik 10-cu suala. Test bankınızda da var. Məsələn, gördük ki, bu dairə burada elə olduğu kimidir. İçərisindəki qaralar, ağlar hamısının olduğu kimi dəyişməz qalıb. Bu sağda burada olduğu kimidir, bu da aşağıda öz yerində olduğu kimidir. Düzdür? İndi biz də gəlirik bu fiqurları eyni şəkildə olduğu yerlərdə axtarlıq. İndi başdıran məsəl üçün bu aşağıdakı fiqur. Aşağılarda axtarsaq C-də olduğu kimidir. Burada da burada da amma A variantına baxın. Biz də bu aşağı qara da xə A-da ağ verilib. A variantı getdi səburda içərisində hamısı qaradır amma biz də bir dənə sağdaq axı ona görə d də getdi. Deməli a ilə d variantı getdi. a d getdi. Qalibində 3 dənə variant. Bura keçdik məsələn bu hissəyə. Gör sol tərəfdə yuxarı hissələrinə baxıram ayırıb. İndi görürük ki, hamısında eynidir, düzdür? Ona görə də deməli bununla bir nəticə əldə edə bilməyəcəyik. Bura gəldim, keçdim son olaraq bura. Burdan artıq cavab qalmış olacaq. E variantına görürəm ki, üçü də qaradır, amma bizdə bu tərəf ağ olmalı idi. Beyn atdıq, qaldı E ilə C variantı. İndi C-də görürük ki, yuxarı hissə görürsüz burda ki, ağ dairə düz yuxarıya qalxıb, amma bu ikinci də olmalı idi. C-ni atdıq, nə qaldı? E variantı. Gəldik 11-ci suala, damino suallarıdır. Sadəcə daminoları düzgün bir şəkildə yerləşdirməlisiniz. Görürsüz 2-2-dir, bunları sadəcə birləşdirib uyğun oxşar istilərdən bir-birinə. 5-lər bir-birinə doğru keçirilib. Oldu? Burada görürsüz məsəl üçün 6-nın 5-idir. Görürsüz 6, altı, 6-ya birləşməlidir. Sonra 6-nın 3-ü ilə 3-ün üçün ikisi 3 olan istilərdən bir-birinə doğru birləşməlidir. Məsələn bizdə də bu damyolara baxsaq, necə ola bilər? 3-ün ikisi ilə 3-ün biri 3 olan istilərdən birləşər. 5-in biri ilə 3-ün biri 1 olan istilərdən birləşər. Sadəcə yeni variantları ayıb baxacaqsınız, özüm sürətli deyirəm bunu. A variantı düzgün deyil. Çünki baxsaq 2-yə 3 birləşdirilib getdi. B variantına baxsaq B variantında görürük ki, dörd ayranda 2-nin 3-ünə, 3 üç olan sətirlər üçün biri-biri birləşib, bir ədədə birləşib, 5-in biri hər şey qaydasındadır. Deməli, B variantıdır. Burada görürsüz 5 birə birləşdirilib, yanlışdır. Burada baxıram bu hissədən 2-3-ə birləşdirilib, yanlışdır. Burada da baxsaq 41 2-yə birləşdirilib yanlışdır. Ona görə nə olmalı idi? Olmalı idi B variantı. Qaldı bir də nə 12-ci sual. 12-ci sualda da nə deyir? Görürük ki, əvvəlcə bu kağızları bir-birinə tərəf sıxır və üstsə düşən hissələr qaralır. Sonra aşağıdakı ağ parçasını yuxarıya qaldırıb ağların üstə düşdüyü hissələr buralar qaralıb, ağın qarayı ilə bir-birinə kəsişdiyi hissə də balaca ağ olub. İndi biz də əvvəlcə görürük ki, bunları bir-birinə tərəf çıxıb, yenə ağların üstə düşlük hissə qaralıb. İndi nə edəcək? İndi götürəcək bu aşağı hissəni, qaldıracaq yuxarıya doğru. İndi aşağı hissəni yuxarıya doğru qaldıranda fərqi yoxdur indi. Bu ikisini yuxarıya qaldırırsınız və ya yuxarıdakını aşağı salarsınız, eyni şeydir. Mən rahat olsun deyə yuxarıdakını aşağı salıram və burda çəkəcəm. İndi çəkəndən sonra baxın, ağların üstə düşlük hissələri, yəni bu hissələr qaralacaq, ağın qarayı ilə Kəşf edisə bura artıq ağ olmuş olacaq. Yuxarıdan qaydasını bildik. İndi görürəm ki, bu kənarında 3 dənə qara olan üçbucaq hardadır? E-dədir. Orta sağ olan üçbucaq hardadır? E-dədir. Bu istə dəyişməmişdi ki, qara olmalı idi da, ağ verilib getdi, ağ verilib getdi. Başına ayağa tam qara olmamalı idi, getdi, yenə aşağı ağ verilib getdi. Yəni variantlarda olsa bir gözünüz daha rahat tapmış olacaqsınız. Deməli 12-ci sualda bildik. Mənim 3-cü sualda başlayıram. Burada görürsüz, fikir versəcə, hansısa qaydayla bu sağdakı şəkil alınıb. Biz də eyni qaydayla bu sualın yerinə dəyəcək şəkli tapmalıyıq. Ən birinci, fırlatmanı filan hər şeyə atıran bir kənara. Fikir versək, baxın burdakı bu ağac hissəsi var, ha. Sanki burada 2 dənə 4-dürü bir-birinə birləşdirib. Düzdür? İndi baxsaq, həmin 4-lər burada da eyni şəkildə bir-birinə birləşmiş formadadır. Oradan fikirləşə bilərsiz ki, deməli sadəcə fiquru fırladır. Hansısına qaydayla görürsüz? Bu da 2 dənə xəttdən ibarətdir, yenə 2 dənə xəttdən ibarətdir. Deməli fiqur bütün fırladıb bu vəziyyətə gətirib. Biz də demişdik ki, fiqur bütün fırladanda onun içərisində olan xətlərin bir-birinə baxış vəziyyəti filan heç bir şəkildə dəyişməz. Necəki görürsüz, bunların bu ağacın forması, görünüşü necə qalıbsa, yenə görünüşü, forması ağacın o şəkildədir. Sadəcə o tərəfə, bu tərəfə fırladıb, düzdür? İndi gəlirəm sağ tərəfdəki şəkildə də. Görürsüz burada yenə sanki 2 dənə 4-ü bir-birinə birləşib. Yəni belə bir ağaç şəklidir, elə bilincə. Görürsüz bu formada bir ağaç şəklidir. İndi yəni, bu ağaç şəkli özünü qorumalıdır. Çünki biz bütün fiquru fırladırıq. Ağacın xətlərini parçalamırıq ki, otura tərə, bu tərəfə çevirmirik ki. Ona görə baxın variantlara baxsaq. Sizcə bu ağacla burdakı ağacımız eynidir, deyil? Düzdür? Ona görə A variantı cavab ola bilməz. Yəni biz bu şəkli fırlatmaqla A variantını alandıraq, bilmərik. Bir-bir xətlərdə saya bilərsiniz istəsəz o formada. Həmin o paylandığı hissədən. İndi sonra keçirəm digərinə. Məsələn bu şəkildən də yenə bu hissəyə baxanda görürsüz eyni şəkil deyil. Ona görə B variantını da atdım. İndi eyni səbəbdən D-də də bu hissə bizim şəklimizə eyni deyil, D-nə atdım. İndi iki dənə şəkil qaldı bizdə, düzdür? Biri C variantı, bir E variantı. İndi burdakı bu ağaz şəkli eyni şəkildə, E-dəki ağaz şəkli izim ağaç şəklinin eynisidir. İndi bəs sən yəziyə nədən istifadə edəcəyik? İndi onu fikirləşməliyik. İndi məsəl üçün baxın adicə bu hissə. Görürsüz bu tərəfdəki şəklimizdə, soldakı əsas ana şəklimizdə görürük ki, bu ağacın boşluq hissəsi burdadır. Sonra ağacın boşluq hissəsi harda olub? Bu küncdə olub. Neçə künc qədər yerin dəyişdi? 1 künc qədər yerin dəyişdi. Düzdür? Deməli bu neçə dərəcəli fırlatmadır? 90 dərəcəli fırlatmadır. Bir küncə qədər yerini dəyişirsə, bir istiqamət qədər yerini dəyişirsə bu 90 dərəcəli fırlatma deməkdir. İndi gəlirəm baxın burada da yenə eyni şəkildə deyək ki bu ağacın baş hissəsidir. Düzdür? Biz indi bunu 90 dərəcə fırlatmış olsaq bu baş aşağı qalmayacaq ki. Baş aşağı neçə dərəcə fırlatma olardı? 180 dərəcədə olardı. Ona görə E variantı deməli səhvdir. Nə qaldı? C variantı qaldı. Yenə təkraram, əgər burada dəyənən bu şəkil görsə oxşarəsi tərsinə çevirib bu tərəfdə olsaydı, nəticə olaraq bu hissədə. Onda biz də tərsinə çevirib, deyə bilərdik ki, hə, E filad nəsə E variantına gəlir çıxa bilərdik, fikirləşə bilərdik. Amma elə deyil axı, 90 dərəcə fırladıbsa, deməli biz də 90 dərəcə fırladanda belə şəkil alınmayacaq. Fikir verirsə, mən bacardığım qədər nə etdim? Sizə fırlatmadan qaydasını başa salmağa çalışdım. Amma yox, əgər özünüz fırlatmaq istəyirsinizsə, bu təsəvvür məsələsidir. Bu insanın özündə varsa var, yoxsa yoxdur. İnkişaf eləttirməyin yolları var. O da elə bu şəkildə dediyim qaydalarla. Başqa üsullar da var inkişaf eləttirmək üçün, sadəcə ona aylar lazımdır. Sizin o dərəcədə vaxtınız heç vaxt olmayacaq, çünki imtahanda konkret olaraq, yəni məyə müddət var ki, o müddət ərzində hazırlaşmış oluruq. Ona görə imtahanda ancaq bu tipdə daha uğurlu nəticələrə çıxa bilərsiz. Deməli, bir də qısa təşəkkür edirəm. İndi təsəvvür məsələsinə eləsəydiz, siz bunu 90 dərəcə saat əqrəbi istiqamətində fırlaracağıqdır, ən şəkildə bunu da 90 dərəcə saat əqrəbi istiqamətində fırladanda görürsüz bu ağac işarəsi yəni artıq sağa doğru baxmalıdır. Ona görə olmalıdır C variantı, qısacası 13-cü sualın həllini bilmiş olduq. Düşüyə aşağıya 14-cü sualda kağızdır, düzdür? Görürsüz belə bir kağızdır. İndi bu kağız fikirlərsəz burdakı şəklin sol aşağı hissəsindədir. Kağızı nə edib? Əvvəlcə sağa doğru qatını açıb, qapı kimi çevirib, kitab kimi açıb, düzdür? Yəni güc güyəksə deyib sağa doğru. Görürsüz bu hissə alınıb. Çorda nə edir? Bunu götürüb yuxarıya doğru güc güyəksə deyib. Yeni təsəyyuram sanki kağızı götürürsüz. Əvvəlcə sağa açırsınız, görürsüz bu kağızı. Sonra da alınmış kağızı düzbucaqlının yuxarıya qaldırırsınız. Yuxarıya güc güyəksə deyirsiz. Və bunu eləyəndən sonra fikir verdik ki, bizim ana parçamız hardadır? Sol aşağı hissədədir. Yadda saxlayırsınız ki, ana parça bu tipli suallarda dəyişmir. İndi bizdə də baxın bu kağızı necəməliyik? Əvvəlcə biz sağa açmalıyıq. Burada hansısa bir formada şəkil alınmalıdır. Sonra da yuxarıya güc yəksiləməliyik. Düzdür? İndi gəlirəm variantlarda. Ən birinci görəcəyimiz necə ki, burada bu tərəf sol aşağıdadır, olduğu kimi qalmışdı. İndi bizdə də bu ana parçamız sol aşağıda olduğu kimi olmalıdır. Nə A variantının sol aşağı hissəsini ayırdım. Bu şəkildə bizim bu şəklin heç bir əlaqəsi yoxdur. Düzdür, ona görə A variantı ola bilməz. Eyni şəkildə B də ola bilməz. E də ola bilməz. Çünki bir-bir həmin parça olduğu kimi qalmalıdır. İndi bənzər olan o şəkillə 2 dənə variantımız var. Biri D-dir, digəri burdakı C-dir. İndi D-nin C-nin bir-birindən fərqinə baxsaq diqqətlə. Baxın Bu parçamız olduğu kimi özünü D variantında qoruyub. Bəs C variantında da oxşuyur axı. C variantında fərqliyi nəden ibarətdir? Elə baxın, burdan bilə bilərsiz. Görürsüz bu balaca kvadrat var, ha? Bu balaca kvadratın solunda xətt var, amma aşağısında yoxdur. Amma baxsaq C variantında əmin o balaca kvadratın solunda xətt yoxdur, aşağısına götürülüb çəkilib. Amma burada xətt yoxuydu axı, düzdür? Amma burada verililib. Bizə dedik ki, əsas parçamız dəyişməməli olduğu yerdə, ona görə də bunun bir-bir eyni olduğu variant hardadır? D-dədir. Deməli kağızı sağa doğru, i də yuxarıya doğru əkslətdirəndə D variantı alınmış olacaq. 14-cü sualda bildik, gəldik, keçdik 15-ci suala. 15-ci sualda nisbətən sizi günahlandırmaya bilərəm, çünki burdakı bu ox işarəsi çapda biraz qara düşüb. Bu belə olmalı idi. Baxın belə olmalı idi. İndi burdan ne edir? Əvvəlcə bu şəkli güzgəkseliyir. Baxın, elə güzgəkseliyib burdan çəkəcəm. Güzgəkseliyəndə belə bir şəkil alınır. Bir də arxasında belə bir ox var. Düzdür? Gəldi belə bir şəkil alındı. İndi baxırıq ki, arxasında çox dəyişib axı. Deməli, güzgəkseliyəndən sonra bir dəfə də ney edib, arxasındakı oxu tərsinə çevirib. Ondan sonra burdakı şəkil alınmış olub. Düzdür? Nə gəldim sağdakı. Bunu da güzgəkseliyəndə hissələrə bölər eləyirəm. Baxın, L el hərfidir sanki. Düzdür? L güzgüyə baxır bizdə. Ona görə yenə güzgüyə baxmalıdır. Görürsüz, güzgüyə baxdı. Arxasında belə bir əyri xətt var. Arxasında L-in yenə belə bir əyri xətt var. Onda yazdım. Sonra belində belə bir xətt var. Bir də belə bir qövsvari işarə var. Həmin xətti və qövsvari işarəni yazdım. Görürsüz qövsvari işarənin bu Çökü hissəsi kənara baxır da deyə, yerin yəni çökü hissəsi kənara baxır. O şəkildə saxladım. Bəs sonra nə etməliyəm? Bir dəfə də biz bunu tərsinə çevirməli idik axı. Tərsinə çevirəndə də görürsüz artıq belə olur. Yəni elə ki burada hansı qaydaları tətbiq edəmişiksə, burada da eynisini eləməliyik. Və tərsinə çevirəndən sonra nə alındı? Almış oldu B variantı. İndi 15-i də bildik, gəldik, keçdik növbəti suala. Növbəti sual 16-cı sualdır. Test bankımızda olan sual tipinin sadəcə işarələri dəyişmiş formasıdır. Görürsüz, qara sağ əqrəb istiqamətindən bir vahid hərəkət elədi. Qara indi sağ əqrəb istiqamətinə bir vahid hərəkət eləsə, baxırıq necə olmalıdı? A-dakı, B-dəki, C-dəki kimi. Düzdür? Ona görə E ilə D-nin indən atırıq gedir. Sonra keçərik başqa işarəyə baxırıq. Məsəl üçün nöqtə. Burdadır, sağ əqrəb istiqamətinə bir vahid qalxıb yuxarıya. Nöqtə sağ əqrəb istiqamətinə bir vahid qalxanda düz yuxarıda olmalıdı, düzdür? Görürük ki, A-da C-də uyğun gəlir, amma B variantına uyğun gəlmir. Ona görə E-də burada değildi, atdıq. İndi başqa bir dənə nöqtəyə baxaq, cavabımızı tapaq artıq. Deyək ki, burdakı X saat əqrəbi istiqamətində hərəkət eləyib, görürsüz bir dənəsini ötrüb gəlib burada dayanıb. Növbəti şəkildən gördük. İndi bizdə yenə X burdadır, saat əqrəbi istiqamətində hərəkət eləsə, bunu ötrüb harda dəyməli olardı? Bu nöqtənin əvvəlçərində, düzdür? Ən yəni, harda? C variantında. Ona görə nə oldu? Doğru cavab C oldu. 16-nı da bilmiş olduq. Bura keçdik irəliyə doğru. Mən görüm videonu çəkirəmmi? Aha, hər şey davam edir. İndi gəldim 17-ci suala. İndi 17-ci sualda fikir versəzs bu şəkli fırladıb gəlib, rəngi dəyişib elə bir şəkil alıb. Düzdür? İndi fikir verirsə bu tərəfdə də elə həmin şəkli verməyib. Yəni biz bunu eyni qayda ilə fırlatsaq, eyni qaydaları tətbiq eləsək, təzəyinə nə alınmalıdı? Təzəyinə əvvəlki vəziyyətini bərpaya gəlməlidir. Fikir verisə, baxın bunlar bir-birindən eynidir. Yəni təşəkkür edirəm. Görürsüz birinci şəklə, yəni bu bənövşəyini biz fırlatdıq və uxta hər hansı bir qaydaları tətbiq elədik, belə bir şəklə aldıq. Görürsüz necə fırlatmağı ilə fərqim yoxdur. İndi eyni həmin bu nəticəyə Görürsüz biz eyni qaydaları tətbiq eləyəndə məntiqlə təzədən nə olmalıdı? Əvvəlki vəziyyətinə qayıtmalıdı. Yəbilin ki mən dayanmışam düz. Düzdür? Başaşağı fırlandım. Gəlin özümü çəkin burdan. Görürsüz bu mənəm. Sizdə bu mən. Və istirsə biraz özümə saxsı filmdə çəkim. Üzrə hesab edin, bazarım yoxdur. Görürsüz bu mənəm, düzdür? Mən indi bunu 180 dərəcə, yəni özümü 180 dərəcə fırlatsam Nə olacaq? Baş aşağım mən. Vaxtı telefonları çevirib baxa bilərsiz, düzdür? Oldu, baş aşağıı mən. Yüzü baş aşağım mən olmadı bu, indi düzəldirəm. Ən yaxşısı burdan çəkəm. Əslində sualı başa düşmüsüz. Sadəcə mən oynayıram hal-hazırda başqa heç nə. Axır ki, indi düz çəkəcəm. Aha. Örsəkdim. Oldum indi mən belə baş aşağı adam. Düzdür. 180 dərəcə fırlatmaqla aldım da bunu. Düzü başım böyüdü biraz. Siz ona fikir verməyin. İndi təzədən nəyin əməliyəm? Təzədən bunu 180 dərəcə fırlatsam nə olacaq? Əvvəlki vəziyyətimə qayıdacam da, düzdür? Bu sualda elə buna bənzər bir şeydir. Qısacaça 17-ci sualın cavabını bildik. Lənət oxmamışsınız mənə. Mən keçim növbətli suala. İndi bəziləri ciddi-ciddi -cid baxır ki, sualı oxuyacaq şəkində. Ona görə çox üzərinə qalmıram. İndi gəldim 18-ci suala. 18-ci sualda. Baxın, bu iki şəkilə fikir verəndə Bura qaradır, bura ağdır. Sağa güzgəyək hiss elyib, sadəcə qara hissə ağ olub, baxın, ağ hissələr də olub qara. Yoxsa arxada da ağ hissə olub qara. Burdan da görsənir. Görüş qulaq burdadırsa, burada bu tərəfdədsə, oradan fikirləşə bilərsiniz ki, bu güzgəyəksin sağa çevirmədir. Sadəcə qara hissə olub ağ, ağ hissədə qara. Oldu? İndi biz də gəlirik bu şəkli güzgəyək ələməyik indi düzgəcək hissə eləyəndə görək bu içəridəki ağ hissə var ha ağ hissə nə olmalıdı qar olmalıdı indi baxın bir-birinə birləşmiş onsuz da bu şəkildədirsə 1C-də bir var bir də D-də var digər variantların heç birində belə bir T-yə oxşar bir işarə alınmır kvadratları birləşdirəndə ona görə bu variantları atdım indidən indi baxın biz bu şəkilli düzgəcək hissə deyəndə C-dəki kimi alınır amma sonra nəyinə malik rəngləri dəyişməlik Ağ hissənə olmalıdı, qar olmalıdı. O da hardadır? D variantında. Deməli doğru cavab nə oldu? D variantı oldu. 18-də bildik, gəlirik indi növbəti səhifəmizə, irəliyə. İndi 19-cu sual sizə biraz əcayib gələcək. 19-cu sualı alandırmaqımız üçün. Ən birinci şəkli, görürsüz bu şəkli. Götürürəm 90 dərəcə saat istiqamətində, saat əqrəbi istiqamətində sağa doğru fırladıram. İndi sağa doğru fırladanda Qədirə baxın belə bir şəkli alır. Gətirib indi bunu çəkirəm. Biraz səliqəsiz olacaq. Görs geldi. Belə bir şəkli aldı. Düzdür? İndi bu şəkildən bunu fikirləşirəm ki, necə düzəltmək olar. İndi onu düzəltmək üçün baxın, götürürəm bu işarə var ha. Bunu sağa doğru sürüşdürürəm. Baxın sağa doğru sürüşüb gəlib-qalıb belə. Buradan fikirləşə bilərsiniz ki, deməli burdakı əslində üçbucaq deyilmiş. Bucaq işarəsi imiş, görüs belə bir işarə imiş. Və sadəcə bu xəttdə birləşib deyə üçbucaq kimi görsənib. Ona görə bunu sağa doğru sürüşdürəndə görüs belə bir bucaq formasında qalıb. Bəs içərədəki üçbucağı üç neyin? İçərədəki üçbucağı da gücüyə keçilib sola doğru. Gücüyə keçilib. Artıq baxın kənarda bu vəziyyətdə qalıb. Deməli yenə təşəkkür edirəm. Nə edirik? Əvvəlcə 90 dərəcə sağa qıvrım istiqamətində fırlatdıq. Yəni bunu 90 dərəcə sağa qıvrım istiqamətində fırladanda belə bir şəkil alınır. Sonra nə edirik? İçərədəki bu üçbucağı bəndi dəyişməsə də, içərədəki bu üçbucağı götürüb sola doğru güccəkdirsəsiz. Görürsünüz, kənarda belə bir şəkil alınacaq və kənarda olan bu əsnə bucağı da sadəcə bu xəttdə birləşib də üçbucaq kimi görsənir. Kənarda olan bu bucağı da Görürsüz, olduğu kimi sağa sürüşdürüb alınıb belə. Deyə bilərsiz, biz hardan biləyik o buzaqdı? Baxın elə burdan bilirsiz. Görürsüz ki, burada iki dənə üç buzağı var, amma burada bir dənəsinin arxası boşdur. Ordan tez düşünürük ki, deməli hə, deməli bu xəttlə birləşib deyə üç buzaq kimi görünürmüş. Oldu. İndi 19-cu sualda ikinci şəkil. Bura tətbiq eləyəndə ən birinci sağa doğru 90 dərəcə fırlatdım. Gəldi, belə bir şəkil alındı. Düzdür? Nə ilə məşğuluyuq? İçəridə olan bu dairəni sola doğru güzgəşselirik. Və dairə elə bir fiqurdur ki, hara doğru fırladırsan fırlat, elə olduğu kimi qalır və kənarda olan bu işarəni də olduğu kimi içəri sürüşdürürük. Görürsünüz, sürüşdürdük necə ki bura. Nə ilə məşğuluq? Buna da eyni qaydalar. Nə alındı? Almış oldu E variantı. Xeyirli olsun. 19-da bildik, qarışıq olsa deyərsiniz mütləq. Gəldik 20-ci suala. İkincininci sual burada çapda səhv düşüb. Bir dənə bu kvadratı qaraldarsınız. Ondan sonra qalan hər şey qaydasındadır. Nə sadəcə baxırıq fiqurlara və başlırıq yavaş-yavaş bunları həll etməyə. Məsəl üçün görs bu 1-ci, 2-ci, 3-cü, 4-cü, 5-ci fiqurları. Daha yaxşı bir şəkildə yazmağımız üçün. Görürsiz, 1-ci fiqur hardadır? Görürsüz, artıq burdadır. Sonra 2-ci fiqur burdadır. 3-cü fiqur burda. 4-cü fiqur burda, 5-ci fiqur da burda. Ni biz də buları rəqəmləsək 1 2 3 4 5 formasında. Kodumuz necə idi? Sanki şifrə sualı da, düzdür? 3 2 4. 5-in aşağısında nə var? Görürsüz bu dairə. Artıq bu dairə ilə başdan variantları saxlayıram, digərlərini atıram. Ni 1-in aşağısında nə var? Qara kvadrat. Artıq C variantını da atdım. 3-ün aşağısında nə var? Ağ üçbucaq. Görürsüz artıq B-ni də atdım, nə qaldı? A variantı. Davamını nə istəsə deyə bilərik. Düzbucaqlı da, da 2-nin aşağısında buradan görsənir. 4-ün aşağısına da yenə eninə düz bucaqlı qutarda getdi. 20-ni də bilmiş olduq. İndi 21-ci sual. Yenə hissəyə sə baxmağımız mütləqdir. Təkçi ox işarəsinə baxıram. Ox işarəsi sola baxırdı, indi aşağıya baxıb. İstiqamətlərimi yazıram. Yuxarı, aşağı, sağ, sol. Bunu yazanda hər şey gözünüzün qarşısında olur. Ona görə çalışın, təmbəllik etməyin, yazın bunları. Sola baxır, düzdür? İndi aşağıya baxıb ox işarəsi. Ox işarəsi necə dəyişdi? Soldan aşağıya doğru. Yəni saat əqrəbinin əksinə 90 dərəcə fırlandı. Düzdür? İndi gəlirəm burada da ox işarəsinə fikir verirəm. Bu vəziyyətdədsə görürsüz tez yazıram ilə yuxarı, aşağı, sağ, sol görürsə sağa baxır. İndi saat əqrəbinin əksinə olduğunu biz buradan öyrəndik. Düzdür? Saat əqrəbinin əksinə fırladanda 90 dərəcə ox işarəsi hara baxmalıdır? yuxarıya baxmalıdır. Yuxarıya baxan ox işarəsini saxlayıram, aşağıya baxanları atıram. Hələ bununla bitməyib, bir də fikir versək, gör sistemli elədim. İndi ox işarəsinə bir də fikir verəndə görürük ki, burada içəridə idi, burada kənardadır. Yəni e, burada kənardadsa harda olmalıdır? Artıq bizim cavabımız da içəridə olmalıdır. B-də kənardadır, C-də kənardadır. Nə qaldı? D variantı. Gör sistemli yazanda təkcə bir işarəyə görə də cavab tapmaq olurmuş. Yerin bilir birdik, qara dairədən sizə buraxıram. Mən gəlirəm 22-ci suala. İndi 22-ci sualda görürük ki, görürük ki, yarım qalıb şəklimiz, soldan bu şəklimiz, düzdür? Oradan fikirləşəm ki, deməli, ya bunu soldan sağa qatdırır, ya da sağdan sola qatdırır. Mən götürüb soldan sağa qatdamayacam. Sağdan sola qatdıracam. Ona görə ki, bunu sağdan sola qatdıyanda şəklimiz Sol tərəfə yığılmış olur. Düzdür, belə qalır. Sağdan sola doğru qatdıyanda, örtəndə kağız kimi. Ondan sonra da bunu rahat bir dənə 90 dərəcə sağa çevirərəm. Gəlib bu şəkil almış olar. Yenə təşəhran sağdan sola güzgək silirik, qatdırırıq, yəni üstə düşür. Ondan sonra da bir dənə 90 dərəcə sağa doğru, sağ əqrəb istiqaməti boyunca döndəririk. İndi burada da baxın, götürdüm sağ hissə yoxdur artıq. Çünki sağram sola qatdıyanda sağ hissə sol hissə ilə üstə düşür. Bir də eyni əməliyyam 90 dərəcə sağa doğru istiqaməti boyunca fırlatmalıyam. 90 dərəcə sağa doğru istiqaməti boyunca fırlatanda qara hissə sağda dayanır axı. C-də sağda ağdır, B-də də, E-də də sağda, A-da ağdı, ağdır. Qaldı bir A variantı, D-də D variantı. Və biz bunu sağa doğru fırlatanda görürsüz bu təpə nöqtəsi yuxarıda olmalı da axı. Ona görə də də aşağıda verilib deyə atıram D-ni. Nə qalır? A variantı. Gəldik keçdik 23-cü suala. 23-cü sual artıq məncə sizin üçün rahat olmalıdır. Görürük ki, kəsib hamısının ortaq düşdüyü bu hissəni çıxarıb, indi bizdə də baxın, kəsib hamısının ortaq düşdüyü bu hissəni çıxarmalıyıq. Oldu. O da hardadır? Baxırıq diqqətlə. Görürük ki, B variantındadır. İndi A variantında yazmış ola bilərsiz, amma A variantına baxın dümdüzdür xətt. Am bizdə bu dairənin istəzs də axı. Ona görə buna da fikir verməliyik. Bu da getdi. B variantı olaraq 23-ü də bildik, gəldik keçdik 24-cü suala. 24-cü sual da əvvəlki suallardan bir neçəsini oxşuyur. Buradan silirəm əvvəlcə. İndi ən birinci nəyin yer? 24-ü. Baxın. Ortadan böldüm. Düzdür? Sağa doğru gücüyə əks edirəm. Yenə sağa doğru niyə eləyirəm? Gücüyəksə. Ona görə ki, sonra rahat bir dəfə fırlatmaqla gəlib bunu ala bilim deyə. Sağa doğru gücüyə əks edəndə, baxın bu güzgünün solu qaratsa, sağı da qara olmalıdır. Yəni qara hissə gəlib onun sağ tərəfini örtməlidir. Görürsünüz, baxın bura artıq qara gəlir, belə üstə düşür. Soldan sağa gücüyə əks edirəm. Görsəl rahatlıq qarayanı qara edirəm ki, daha rahat görsənsiniz şəkil. Və bu tərəfdəki bu kvadrat var, ha. Bu da gəlir, dayanır burada. Görsün indi elə təsəvvür eləyin ki, sol tərəfi yoxdur artıq şəkilin. Abstrus isə onu da sizin üçün ağardım. Baxın indi ağardacam. Baxın, sağa doğru nə etdim? Güzgəçləşdirdim şəkli belə qaldı. İndi bu şəkildən sağdakı şəklimizi alandıra bilməyimiz üçün Biz nəyin əməliyik? Bir dənə bu şəkli götürüb 90 dərəcə sola doğru fırlatmalıyıq. Yəni saat əqrəbinin əksinə doğru. İndi bu şəkildə də yenə sağa doğru güc yaş çəliyəcəyik. Sağa doğru güc yaş çəliyəndə yenə rəng qərmi götürüb görürsüz bu. Sağa doğru güc yaş çədirəm. Gəlir belə dayanır. 104 Dairə də gəlir düşür bu hissəyə. Dairə də burda. Ondan sonra yenə bizim rəngimi dəyişirəm. Görürsüz baxın. Sağa doğru gücəşdirədim, belə bir parça qaldı. Sonra işimiz tamamlanmır. Bir dənə iynəməliyik. Bir dəfə də 90 dərəcə sola doğru fırlatmalıyıq. İndi 90 dərəcə sola doğru fırlatanda necə dayanmalıdır? Baxıram variantlara. A variantındakı kimi olmalıdır. Görürsüz, bir dənə sağa əks etməklə də əslində cavabı tapmaq olur. Fikir versəz, bu üçbucaqlar belə birləşə bilər, düzdür? Də variantna kim birləşmiyiblər? Y edəki paralel dəyməyiblər. C dəki kim yən hipotenuzları paralel dəyməyiblər. C dəki kim paralel dəyməyiblər? D yəni düzdür, qaralar bir-birinə belə birləşmiyib. Ona görə yalnız və yalnız hansı variant qalır? A variantı qalır. Deməli soldan sağa doğru üst üstə örttük, sonra bir dənə 90 dərəcə sağ tərəfinin əksinə fırlatdıq. 24-də bildik. Keçək görək irəlidə hansı sualımız var? 20, 5-ci sual. İndi də məşinci sualda sizin beyninizi qarışdıran bu fiqurların içəridə hansı tərəfdə durmağı falandır. Düzdür, onu bəlkə də sual olaraq mənə ünvanlamayıb. Dilə gətirə bilməyəcəksiniz. Amma normalda, yəni mən hiss elirəm ki, insanın ən çox xoralarında problem yaşaya bilər bunun. Deməli, əvvəlcə bu qara nöqtə olan fiqura baxıram. Sağa baxırdı, düzdür? Nə olub? Yuxarıya baxıb. İndi sağdan yuxarıya, bir istiqamət dəyişib deyə, deməli içəridə bu fiquru, bu qara nöqtəli fiquru 90 dərəcə fırladıb. Düzdür? Deməli 90 dərəcə fırladıbsa, düzdür? Biz də nəyin əməliyik? Bunu 90 dərəcə fırlatmalıyıq. İndi sağdan yuxarıya 90 dərəcə fırlatmaq, yəni ki saat 3-dən saat 12-yə gedirik. Saat əqrəbinin əksinə deməkdir, düzdür? İndi biz də bunu saat əqrəbinin əksinə fırlatanda görəsən nə olmalıdı? Sağdadsa, sağa baxırsa yuxarıya baxmalıdır. Yəni necə ki bu sağa baxıb yuxarıya baxmırdı, indi burda da sağa baxırsa yuxarıya baxmalıdır. Yuxarıya baxanları saxlayıram, çeynə atıram. Bir də nəyə atacağam? B ilə yeynə atacağam. Ona görə ki, biz bu qara nöqtəli fiquru fırladanda görürsüz çökü hissəsi yuxarıya baxırdı, hə? Çökü hissəsi artıq görürsüz bu hissədə sola doğru baxmalıdır. Yuxarıdan sola bir istiqamətə qədər O da dəyişməəlidir. Yaxı özünüz barmaqla götürün, fırladın onu. Hər halda yəqin ki orada bir problem yaşamazsınız. Bu fiqurumuzun, qalan nöqtəli fiqurumuzun sağa doğru baxmayacağını biləcəksiz özünüz. Beynə yenini atdım qısacası. 90 dərəcə sadəcə sağa sadə qələbin əksinə fırlatdıq fiquru. Sonra qaldı indi 2 növ variant. 1 D variantı, 1 A variantı. İndi bu birlərə baxıram. İndi bu birin görürsüz belə bir vəziyyətə düşməsi üçün Əvvəlcə sağa doğru 90 dərəcə bunu fırlatsaq, belə dayanacaq. Görürəm ki, belə dayanmır, düzdür? Abstrəsin yanından çəkim, 90 dərəcə fırladanda, urs bu fiqura sağa doğru, sağa qravl istiqaməti boyunca belə alınır. Bəs bu şəkli necə almalıyam? Bir dəfə də aşağıya doğru gücləşdirməliyəm ki, bu alınsın. Deməli, biri, yəni bunu biz də 90 dərəcə sağa fırladacağıq. Əvəlcə belə dayanacaq. Sonra bir dəfə güzgəç hiss eləyirik. Dər artıq belə də yənmir. Demə bir şaramız da belə də yənməlidir. Görürsüz bu formada dayanmalıdır. Bu da hardadır? D-dədir. Ona görə doğru cavabın olmuş oldu. Olmuş oldu D variantı. A-nı da atdıq, getdi. Sonra keçdim növbəti suala. 26-cı sual. Bu da test bankınızda var deyə bunun üzərinə çox qalmayacağam. Əvvəlcə üçbucaq işarəsinə baxırıq ki, üçbucaq baxım bu zolaqlı hissəni keçirib qarşı tərəfə. Oldu? Bu boz hissəsində keçirib qarşı tərəfə belə-belə dayanır artıq fiqurlar. Sadəcə burdakı formayla burdakı forması qarışdıra bilər, amma diqqətlə baxasaz, görürsüz əvvəl bu təpə nöqtəsi ilə birləşmişdi üçbucaq, amma artıq qarşı tərəfə keçənə belə hissəsi ortaya doğru olur axı. O cür belə görünməyi normaldır. Hətta bu qara ilə ağ da yerini dəyişib sadəcə qarşı-qarşıya. Deməli üçbucağın bu operatorun əməlin gördüyü iş qarşı-qarşıya bunları keçirməkdədir. Baş qara, qara dairə nə edir? Qara dairəyə fikir versəz, qara dairə 45 dərəcə sayca fırladır. Boz görürsüz, gəlir düzdür, dəyənir ortada. Qara sağda, görürsüz zolaq, aşağıda, ağ solda. Deməli, üçbucaq qarşı-qarşıya yerini dəyişir, qara dairə də 45 dərəcə fırladır. İndi bizdə birinci qara dairə olduğuna görə, biz bunları 45 dərəcə fırladacağıq. 45 dərəcə fırladanda zolaqlı hissə yuxarıda dayanacaq. Ağ isə aşağıda. Düzdür, 145 dərəcə fırladıram. Qara sağda dayanacaq, qara hissə. Bozdakı solda. Görürsüz bura da bozdur. Ondan sonra qara dairədən sonra biz bir dəfə də üç buzağını gördük, tətbiq eləməliyik. Üç buzaq nə edir bəs? Qarşı-qarşıya yerin dəyişir. Görürsüz zolaq yuxarıdadsa, aşağıd olur. Aşağıdadsa yuxarıda olar. İndi yuxarı ağ, aşağı zolaq olar. Onsuz da bir dənə variant var, A variantı. Və yaxud görürsüz bozla qara yerindədirsə Qara solda boşsa da, hardadır? Yenə A variantında. 26-cı sualda bilmiş olduq, keçirik indi 27-ci suala. 27-ci sual sırf tapılması baxımından çətin olsa da, izah baxımından ən rahatıdır. Nə fikr versəsəz bu xəttin, fikir verin, düz solunda yanında nə varsa, sadəcə qoralıb qutardı. Baxın burada da xətlərə baxırıq, xəttin düz solundakıları qoraldıraq xəttin sola ağ kvadratdır. Görürsüz burada artıq xəttin solu olub qara kvadrat. İndi bu xəttin solu ağ kvadratdır. Görürsüz xəttin solu olub qara kvadrat. Yalnız xəttin solu düz yanındakı. Oldu? Sol tərəfdən düz yanındakı. Məsələn, xəttin sağına baxın, işimiz yoxdur. Xəttin sağı ilə işimiz yoxdur. Burada da xəttin düz solu bu qara. Fikir verir sizə. Sağına işimiz yoxdur. Oldu? İndi gəldik bu xəttin solunda heç nə yoxdur. Sağı ilə də işimiz yoxdur, ona görə tərfif etmirik. Amma burdakı xəttin solundakı ağ kvadratı qaraltmalıyıq. Qaraldan da nə alınmalıdı? Baxırıq, D variantı. Deməli 27-ci sualda bildik, keçdik 28-ci suala. 28-ci sualda bu şəkli sağa doğru götürüb düzgücək siliyib. Artıq düzgücək dairənin sahəsini yaxşı-yaxşı bilməliyik öyrənməlisiz yekunlaşdırma başından işinizə. Görürsüz bu ikinci şəkildir, burada da ikinci şəkildir. Bunu sağa doğru güc əksiləyib, fikri verir sizə zolaqlar belə idsə, artıq zolaqlar tam əks formada olub. Oldu? İndi birinci şəkildə də baxaq. Görək birinci sual şəkillər nə deyib? Baxa bilsək təbii ki. Nə birinci şəkli götürürəm. Baxın, birinci şəkil, birinci şəkil. Bunu da götürüb nə edib? Yenə sağa doğru güc əksiləyib. Zolaqları belə idsə, yalə belə dayanır. İndi biz də birinci, ikinci şəkillərimizə yenə eyni şeyi tətbiq etməliyik, düzdür? Bu birinci şəkil, bu da bizim ikinci şəklimiz. İndi ikinci şəklindən birinci şəklinin xətlərinə baxsaq, bunların. Bunlar bir-birlərinə ziddlər də, düzdür? Əkslər. Ona görə biz bunları fırladanda yenə bu xətlər bir-birinə əks olmalıdı. Görürsüz, bunun xətləri fırladanda gəlib belə dayanacaq. Bu ikincinin xəttləri də belədirsə, belə dayanacaq. Am yəni, bunlar bir-birindən zidd formada dayanmalıdır. Am A-da baxın, bir-birindən birləşib. A getdi. B-də də bir-birinə birləşib bu xətlər belə. Am bir-birinə əksdə yərməl idi axı. B də getdi. Am C də D-də xətlərin hər şey qaydasındadır. İndi D-yə fikir verəndə D variantının baxın bu hissəsi. Fikir versə çox çobud da, düzdür? Bizdə bu kəsik hissələri elə deyil axı. Bunlar bir-birinə birləşəndə öz formalarını qorumalydılar. Necə ki baxın, buralarda formaları ilə bağlı heç bir şey dəyişməmişdi. Burada da. Bunlar bir-birinə birləşirsə, öz formalarını saxlamalıdılar. Amma D variantlar çobud olub, ağız hissələri. Nüru D-ni atdıq. Qalıb indi bir C variantı, bir E variantı. İndi adicə baxım, təkçi ikinci şərtə baxıram. Ayıraram burdan. İkinci şərtin xətləri belədirsə, bunu biz büzgək hissəliyəndə artıq nə olmalı idi? Belə olmalı idi. Hər halda olduğu kimi yenə belə qalmazdı. Düzlü sağa çevirəndə, yürücəyini də atdıq, nə qaldı E variantı. Bunu da yoxlaya bilərik. Görs xətləri belədir. Artıq sağa çevirəndə belə olmalı idi. Görürük E variantda hər şey qaydasındadır. Gəldik 29-cu suala. 29-cu sualı götürüb əvvəlcə bir dəfə 90 dərəcə sola fırladıb, sonra da sağa güccəksə edib. Bu zünüm olacağına görə bunu çəkmək üçün problem olacaq. Ona görə mən sizə yenə həmişelə deyirəm bəs hər qayda qazandırıram. Yadda saxın ki, bütün bir fiquru fırladanda biz yenə keçən səvər dediyim kimi, məsələn, şəkil münasibətlərin elə 29-cu səhifədən olmalıdır. Oralarda dediyim kimi, bütün şəklini fırladanda fiqurların bir-birinə baxış tərzi dəyişməz. Burdan hardan bilirəm? Bütün şəkli fırladıb bunları bir-bir dəyişməyib, oradan bilirəm ki, fikir versəzsiz bu düzbucaqlılar Qara hissələri bir-birinə birləşir. Üçbucağın hipotenuzu həmin küncə baxır. Görürsüz, üçbucağın hipotenuzu həmin o küncə baxır. Oradan fikirləşirəm ki, bu fiqur nəsa bütövlükdə o tərəf bu tərəfə fırlatmaqla alınıb, tək-tək fırlatmayıb. İndi, indi nə edəcəksiniz? Necə ki burada bir-birinə baxış tərzi dəyişməyib qaraların. Eyni şəkildə burada da fiqurların bir-birinə baxış tərzi dəyişməz. Məsələn, qara üçbucaq baxanda təpə nöqtəsi Ağ üçbucağın yan tərəfinə baxır. Qara üçbucağın təpə nöqtəsi ağ üçbucağın yanına baxır, ağ üçbucağın yanına baxır. Amma qara üçbucağın təpə nöqtəsi E-də, ağ üçbucağın yan tərəfinə baxmır, aşağıya baxır, E-yə getdi. Qara üçbucağın təpə nöqtəsi ağ üçbucaqla birləşib B-yə də getdi. Qara üçbucağın təpə nöqtəsi boşluğa baxır, C-yə də getdi. Ona gör, görə-görəsür sürətli bir şəkildə biz artıq bir də bütün fiquru o tərəfə, bu tərəfə fırlatmaqla, yəni qaçaraq cavabı tapa bilərik. Nə qaldı bir dənə A ilə D. İndi A ilə D-yə baxanda fərqlik nədir ibarətdir? Görürsüz bu iki üçbucağa baxanda bu zolaqlı ağ qara üçbucağımızın ağ hissəsi ağ üçbucağa yaxında, düzdür? İndi yenə zolaqlı, baxın ağ üçbucağın və yaxud zolaqlı üçbucağın ağ hissəsi ağ üçbucağa tərəfdir. Amma D variantında zolaqlı üçbucağın qara hissəsi, yəni ağ qara üçbucağın qara hissəsi ağa tərəfdə. Ona görə D-ni də atdım. Yenə təkrarlayırıq. Burada fikir verdik ki, ağ-qara üçbucağın ağ hissəsi düzağ üçbucağa tərəfdir. Deməli yenə ağ-qara üçbucağın ağ hissəsi ağ üçbucağa tərəf olmalı deyib, A variantını tapdıq. 29-u da bildik. Gəldik 30-cu suala. 30-cu sual da rahatdır. Görürsüz, ağdır, qaradır, ağdır. Nələrinin sayı çox oldu ağların? Ona görə ağ yazırıq. Düzdür? İndi qara, qara, ağ. Qaranın sayı çoxdur, qara yazırıq büsə qara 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 hamsa eyni rəng deyə artıq olub boşdur. Deməli hamsa eyni rəng olan da boşluq olur. Əks təqdirdə hansının sayı çoxdursa onu qeyd eləyir. İbiz də gəlirik ağdır, ağdır, ağdır. Hamsa eyni rəng deyə boşluq olmalıdı, d deyə doldu deyə, a doldu deyə, s doldu deyə getdi. Qaldı 1b 1y. Bax qazanaq deyə fərqlənin hissəsinə baxıram. Görürəm ki y ilə b-nin fərqlənin hissəsi bu hissəsidir. İndi ağda Ağdı, ağ da. 3 deyən rəngi olduğuna görə nə olmalıdı? Boşdur. E-də ağdariya çəkib, yenini atdım. Doğru cavab nə oldu? E variantı. Və təbii ki, 30-cu suala görə bütün ağlar, ağ və yaxud da boşdur. Nə bilim, hər hansısa bir qayda ilə formalaşdı. Başqa bir sualda bu şəkil olub, tamamilə başqa qaydalarda ola bilər. Ona görə də şəkil sualları həmin anda, gördüyümüz anda təxmin eləyib, təsəvvürümüzə gətirib, düşünə biləcəyimiz, məntiqlə yaza biləcəyimiz suallarda buna görə yaxşı-yaxşı çalışmalıyız ki, sınaqlarda da düz yazaq, bundan sonra qarşıda gələcək imtahanımızda da. Əsas odur, hazırkı vəziyyətdə çox önəmli günlərdən keçirik. Motivasiyanızı maksimum dərəcə yuxarı tutmağa çalışın. Düzdür, çətindir, olur filan, hərdən təhsil qayında deyilik deyənlər də olur amma istənilən halda bunu davam elətdirməliyik. Adi cəmil üçün 20-ci əsrdən danışmış olsaq, bəzən özə demişəm, 20-ci əsrdə təkcə Azərbaycanın II Dünya Müharibəsi illərində 400 minə yaxın vətəndaşı təsərrühen ki, şəhid olub, həlak olub, həmin dövrlərdə əgər təhsil tamamilə dayandırılmış olsaydı, bəlkə də bu günlərə gələ bilməyəcəydik. Və əvvəlki əsrlərə baxanda, insanlar artıq, yəni demək olar ki, hər gün palağın və yoxdarsa bir müharibə, hər hansı bir itki, ağır günlər içərisinə yaşırdılar. Düz dövr o dövr deyil deyə bilərsiniz amma, yəni reallıq budur ki, o dövrlərdə insanlar o çətin vəziyyətdə həmin o şeyləri yaşayaraq, nələr isə görərək konkret öhdəsindən gələblərsə, biz də maksimum dərəcədə, yəni hazırki vəziyyətə uyğunlaşmalıyıq, davam eləməliyik, nə qədər çətin olsa da. Çətin olanda hər şey eləmək, yəni biraz daha çox məsuliyyət tələb eləyir, amma yenə də bu işi, işi çətinli çətin deyə görmək, daha gözəl deyə düşünürəm, çünki asan olanı hər kəs eləyir. Qısaca çox uzatmıram. Hər birinizə uğurlar arzulayıram. Görüşərik növbəti dərslərdə. Uğurlar. Hələlik.